Mənim ixtisasım istehsalat proseslərinin avtomatlaşdırılması və robotlaşmasıdır. O deməkdir ki, biz istehsalatda insan əməyini azaldıb, bununla da insan səhvinin ehtimalını azaldıb, prosesin daha yüksək keyfiyyətdə və təhlükəsiz olmasına nail olmağa çalışırıq. Aldığımız proses nə qədər çox avtomatikdirsə, o qədər də o proses uğurlu sayıla bilər. Son layihəmdə belə bir halla rastlaşdım. Bu layihə işçilərin 80%-ni ixtisara salmalı idi, çünki işçilərin yerinə robotlar gəlməli idi. Robotlar fasiləsiz, gündə 24 saat, həftədə 7 saat işləyə bilir. İndi dünya robotlaşma tərəfə üz tutub və robotlaşma sadəcə istehsalda deyil, həyatımızın bütün sahələrində baş verir. Robot inqilabı qaçılmazdır və bundan qorxmaqdansa buna hazır olmaq lazımdır. Robotların inteqrasiyası daha çox istehsalatda baş verib, çünki mexaniki işləri daha asandır robotlarla əvəz eləmək. Amma indiki robotlar daha çevik, daha avtonom olduğuna görə həyatın başqa sahələrinə də daxil olmağa başlayıblar. Burada birinci üstünlük ekonomik üstünlükdür. Çünki bəzi şirkətlərə robot alıb istifadə eləmək daha ucuz başa gəlir, nəinki işçini işdə saxlamaq. Məsələn, Amerikanı götürsək, orada ən bahalı ştatlarda minimum iş saatı 13 dollaradır. Və əgər qərar olsa ki, minimum iş saatı 15 dollardırsa, çox şirkətlər robotları üst tutacaqlar. Niyə? Məsələn, McDonald's şirkətində French fries-i qutulaşdırmaq üçün 35 min dollarlıq bir robot alıb istifadə eləmək olar. Çünki bir neçə ildən sonra bu robot ona xərclənən pulunu çıxardacaq və demək olar ki, şirkət üçün pulsuz işləyəcək, təmir xərclərindən başqa. Amma onun yerinə bir insan götürsə, hansı ki, saatı 15 dollara işləyir və bir neçə ildən sonra promotion istəyəcək, tətil istəyəcək, bu əlbəttə ki, McDonald's-a daha az sərf eləyir. Bundan öncə, məsələn, Amerika və Avropa öz zavod və fabriklərini öz ölkələrindən daha ucuz ölkələrə köçürdülər, çünki onda daha az onlar işə məsrəf xərcləyirdilər. Amma gələcəkdə robotlarla bu problem çözülə bilər. Çünki robotları istifadə edəndən sonra həmin zavod və fabriklərini öz ölkələrində saxlaya bilərlər və həm vətəndaşları işə götürə bilərlər. Bu, əlbəttə ki, fərqli artıq iş bölünüsü olacaq. Çünki burada artıq insanlar və robotlar birgə əməkdaşlıq formasında çalışacaqlar. Robotlar bəzi işlərdə insanları tam əvəz edəcək. Bəzi peşələri isə dəyişəcəklər və bundan sonra peşələr robot və adamlar arasında fərqli formada bölünəcəklər. Bəs hansı işlər robotlarla əvəz olunacaq? Fikirləşin ki, hər avtomatik sistemin arxasında sadəcə riyazət durur. Və əgər işləri rəqəmlərə çevirmək olursa və iş əgər təkrarlanarsa, onda çox böyük ehtimal var ki, o işlər məhz avtomatlaşdıracaq. Bu işə aid sürücülük, arxiv işi, finans analitiklər və s. Çünki onların gündəlik işi təkrarlanandır. Əgər işinizin çox hissəsi rutin işlərdən ibarətsə, peşənizin gələcəyini bir də gözdən keçirməlisiniz. Robotlaşma tibə də daxil olub. Məsələn, İsveçrədə artıq robot cərrahlar var. O əməliyyatlarda ki, həkimin əli çətinliklə daxil ola bilər lazımı olan orqana, orada robot cərrahları istifadə edirlər və robot cərrahlar əlbəttə ki, insanlardan daha dəqiq işləyirlər. Sadəcə tibbin mexaniki hissəsində yox, tibbin bilik hissəsində də robotlar daxil olublar. Məsələn, IBM şirkəti süni intellekt proqramı icad eləyib, adı Watson-dır. O Watson proqramı hər gün onkologiya aid məlumatları oxuyub topluyur və analiz eləyir. Niyə bu vacibdir? Çünki həkimlər necə işləyirlər? Həkimlər ömür boyu biliklər və təcrübəni toplayırlar və ən yeni məlumatlardan xəbərdar olmaq üçün həkim həftədə 160 saat işləməlidir. Nəzərə alsaq ki, həftədə cəmi 168 saat var, oxumaqdan başqa həkimin başqa işləri vaxtı olmayacaq və məhz belə bir momentdə bu proqramlar həkimə kömək ola bilərlər.
Dediyim kimi, bu proqram bütün məlumatları oxuyur və müəyyən diaqnoza görə ən bu dəqiqə olan dünyada ən yaxşı müalicəni təyin edə bilər. Bu, əlbəttə ki, bəzi həkimləri qorxuda bilərlər ki, çünki onlar bu proqramı görəcəyinə hədə kimi görə bilər ki, bu proqram o həkimin işini gələcəkdə ala bilər. Və əgər həkim bu proqramı əksinə onun inkişafına köməkçi kimi görsə, bu həkim bu proqramdan daha çox faydalana bilər. Məsələn, bir aşbası düşünün. Onun işi nədən ibarətdir? Yemək bişirməkdən və insanları idarə etməkdən və yeni reseptlər icad etməkdən ibarətdir. Bu aşbazın yemək bişirmək hissəsini robot öz üzərinə götürsə, aşbazın yeni reseptlərə fokus olunmasına vaxt çatacaq. Çünki robotlar ona verilmiş proqramla, ona verilmiş reseptlə çox asan işləyə bilər. Məhz bu rutin işi robota versə, aşbaz daha kreativ və işinə daha uğurlu ola bilər. Bəzi peşələri robotlarla əvəz eləmək daha çətindir. Məsələn, o işlər ki, harada ki, empatiya daha çox işin hissəsini təşkil edir. Çünki insanların hisslərini robotlar oxuya bilirlər, amma insanların hisslərinə heç vaxt robotlar insanlar kimi şərik ola bilməzlər. Və məhz belə peşələrdə çalışan insanların robotların əvəz olunması hələ ki, ehtimal daha aşağıdır. Buna aiddir sosial işçilər, psixoloqlar, ya da ki, xəstələrə baxan tibb bacıları. Ondan başqa da kreativlik tələb edən işlər də insan tərəfindən görünəcək. Çünki əlbəttə ki, proqrama data daxil edib hansı bir yeni ideya ala bilərsən. Amma ən təbii, ən orijinal, əvəz olunmaz yeni ideyalar məhz insan beynində yarana bilər. Ona görə də kreativ işlər, məsələn, rəssamlıq, mühəndislik, bunlar hamısı hələ ki, insan tərəfindən görünəcək. Və sonuncu, insan arası münasibətləri həll edən, insanları idarə edən peşələr qalacaq. Çünki sosial intellekt hələ ki, məhz insanlarda var və bu sahədə işləyən insanlar, rəhbərlər, komanda rəhbərləri, layihə rəhbərləri robotlarla əvəz olması daha az ehtimaldadır. Keçmiş təhsil sistemi necə idi? Daha çox bilikləri kitablardan öyrənib yaddaşda saxlamaq və əzbərçilik idi. Amma indiki zamanda robotlar əlbəttə ki, bunu insanlardan daha çox və daha sürətli və daha effektiv edirlər. Ona görə məhz bilikləri toplamaqla universiteti bitirib iş bazarında uğurlu olmasına qaranti deyil. Və gələcəkdə əgər insanlar robotlarla rəqabət alsalar, məhz bilikləri də insanlar robotlara uduza bilərlər. Ona görə də insanlar sadəcə bilikləri toplamaqla deyil, başqa bacarılarını da inkişaf etməlidirlər. Strateji düşünmə, kreativlik, insan kommunikasiya bacarıqlarını məsələn. Biz robotlara gələcək işimizə təhlükə kimi yox, bizə köməkçi kimi baxa bilərik. Çünki robotlar bizim ən sevmədiyimiz rutin, təkrarlanan və maraqsız işlərimizi bizdən götürə bilərlər. Və bizə vaxt verə bilərlər ki, biz və o vaxtı yeni düşüncələrə, yeni fikirlərə, yeni ideyalara planlaşdırmağa həsr edək. Çünki məhz rutin işlərdən başı açılan insanın yeni ideyalara vaxtı olacaq. Əlbəttə ki, sənaye, 4-cü sənaye inqilabı qaçılmazdır. Biz isə bundan maksimum bəhrələnə bilərik və fikirləşə bilərik ki, robotlara biz necə həyatımızda köməkçi kimi istifadə edə bilərik. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyə də təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var.
Bəziləriniz Patreon haqqında ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.